Şaxta babada bəzi dəyişikliklər oldu. Düymələri palçıqdan idi indi. Fanta, Coca-Cola, Sprite, yani Pepsi sponsorluğu ilə. Yəni onlar sponsorluq təklif edirlər. Şaxta babanın düymələri, gözləri dəyişildi. Çox qəşəng Şaxta babadır. Yəqin ki gecə minus 2, mənfi 2, 3 dərəcə şaxta olsa belə bir həftə, 2 həftə qalacaq. Uşaqlar son şaxta bu da son tamamlama işlərini həyata keçirirlər. Qarda. Yəni son qardır. Yəni ki əriyib çıxıb gedəcək bu şaxta bu. Uzun müddət qalacaq hələ. Nəsə hoqqa çıxarırlar orada şaxta babanın başından oyun açırlar. Özü açıldı, yollandı.